Güzel yurt yerlerimizden olan Daş Veyselli ve Göyerçin Veyselli kətlərinə ve bu kətlərin qeyrətli oğul ve qızlarına ithaf edirəm. Geldim görüşünə, atadım taxtım, qarışıb sel suya çağladım, axdım. Baxdım ötən günə həsrətlə baxdım. 30'da ayrıldık, adladım 50 Veyselli. İndim torpağına, çöktüm daşına. Gör nələr gəlibdi sənin başına. Sayımlı illəri ötən yaşına. Demək zordaymış bu işin həlli Veyselli. Bülül bulaq, düzül piri, yara daş. Bilmirəm ki hara gedim, hara daş. Məni gözlər qərib ağa, qara daş. Yaloba, camallı, budakı vəlli Veyselli. Sən daşa bağlısan, göyərçin onda. Aranlı dağlısan, bir libas donda. Qol boyun olmuşuq nəhayət sonda. Vahid canı, yurda sadiq, əməlli Veyselli. Çətin daha asan günün sarala. Ayrılmarı təsrət sözün qarala. Minnətdarıq şəhid balan turala. Şəhidlər yurdusan halal təməlli Veyselli. Uzaqdan əl edir neçə dağ, təpə. Bulud da istəyir yağışın səpə. Önümdə yurt yerim gözəl ağ təpə. Arzusu, istəyi, amalı bəlli Veyselli. Hidayətən söhbət sözə qarışdım. Özümlə addımladım, yarışdım. Elə bilmə qismətimlə barışdım. Buraxmaram, yapışsan da beşəlli Veyselli. Od nəfəsli diyarım, ocağına can qurban Azərbaycan. Əziz sən də əyilməyən vüqarımsan, uçağına canım qurban Azərbaycan. Savaşlardan alnı açıq çıxan zaman tarixlərə bağışladın neçə qurban. Şuda bir parçası əsir qalan torpağına canım qurban Azərbaycan. Hər uğurun gələcəyə bir yol açır. Hər dost elə xoş niyyətini işıq saçır. Hər millətə, hər məzhəbə istiyaçı, qucağına canım qurban Azərbaycan. Neçə gizli sərvət yatır qucağında, neçə ölkə od aparır ocağından. Azadlığın al rəmzi var bayrağında, bayrağına canım qurban Azərbaycan. Başım üstə məğrur məğrur dalğalanan, bayrağına canım qurban Azərbaycan. Ruhuma can, cismim üçün vətən olan, torpağına canım qurban Azərbaycan.
torpağına canım qurban Azərbaycan. Başım üstə məğrur məğrur dalğalanan bayrağına canım qurban Azərbaycan. Ruhuma can, cismim üçün vətən olan torpağına canım qurban Azərbaycan. Ruhuma can, cismim üçün vətən olan torpağına canım qurban Azərbaycan. Ey anam, vətənim, ey doğma Qarabağ Azərbaycan. Yurdumuzun başına çox bəlalar gəldi. Bu meydanda çox igidlərimiz qırıldı. Amma tamam qırılıb qutarmadıq. Hələ varıq, olacağıq, qalacağıq, artacağıq. Oğul, atam Beyrək bu torpağı çox qoruyub. Sən də bil ki, torpağın yurd vətən olması üçün 2 şərt lazımdır. Biri odur ki, bu torpağı gərək əkib becərəsən. O birisi odur ki, torpağı yağlardan qoruyasan. Əgər torpağı əkib becərmədin, qorumağa dəyməz. Torpağı qoruya bilmədin, əkib becərməyə dəyməz. Gəl oğul, qalx uca dağın başına, 3 tonqal qala. 1 tonqal qalayanda elimiz şənliyə toplaşır. 2 tonqal qalayanda baskınlardan qorunmağa yığışır. Bu indi 3 tonqal görəndə hamı cütlə xışla gəlsin, bilsinlər ki, işləməyə gəlirlər. İşimiz avan, torpağımız bərəkətli olsun. Çağlayıb axan sularımız qurumasın, qanadlarımız qırılmasın. Uca dağın ocaqları həmişə yanar dursun.